Salam, hörmətli tamaşaçılar. Ölkədə və dünyada baş verən ən son mədəniyyət yenilikləri ilə qarşınızdayıq. Əvvəlcə əsas xəbər başlıqlarına nəzər yetirək. Qədim Azərbaycan şəhərinin necə Ermənistanın paytaxtı oldu adlı sənədli video çayırx Azərbaycan, İngilis və Rus dilində hazırlandı. Suvenir avrobank notları Müzaffər Azərbaycan ordusunun 44 günlük vətən müharibəsindəki şanlı qələbəsinə həsr olundu. Bunlar hamısı Avropa Milli Bank Avropa Mərkəzi Bankının xüsusi lisenziyası və icazəsi əsasında çap olunur. Azərbaycanın 5-ci Respublika Uşaq Rəsm Festivalı çərçivəsində elan edilən müsabiqəyə seçimlər başa çatdı. Festivalda Azərbaycanın 150-dən çox bölgəsindən 1500-ə qədər uşaq 2000-dən çox əsəri ilə iştirak etmişdir. Beverly Hills-də məşhurların satışa çıxarılan eksponatları arasında Bob Dylan, Kurt Cobain, Britney Spears-a aid əşyalar da var. İndi isə ətraflı Bu gün Azərbaycan televiziyasının efirində Yaşat maratonu keçiriləcək. Diasporalay İş üzrə Dövlət Komitəsinin və Yaşat Fondunun təşəbbüsü. Azərbaycan diasporana dəstək fondunun maliyyə dəstəyi ilə təşkil olunan maratonun məqsədi qazilərimizə və şəhidlərimizin ailələrinə dəstək üçün müxtəlif ölkələrdə yaşayan həmvətənlərimizi dəmir yumruq kimi bir araya gətirməkdir. Maraton müddətində müxtəlif ölkələrdə yaşayan həmvətənlərimizlə və tanınmış şəxslərlə birbaşa bağlantılar təşkil ediləcək. Şəhid ailələri, Vətən müharibəsi qəhrəmanları və qazilərin çıxışları dinləniləcək. Azərbaycan televiziyasında birbaşa yayımlanacaq marafonda Yaşat Fondu tərəfindən görülən işlər barədə hesabat təqdim olunacaq. Maddi qiyməti və fəaliyyəti olmasa da, mənəvi dəyəri heç nə ilə ölçülə bilməz. Söhbət üzərində Azərbaycan həqiqətlərini əks etdirən simvolik pul vahidindən gedir. Mənəvi dəyərinin səbəbi isə üz hissəsində aşağı sağ tərəfində qeyd olunan ifadədədir. Qarabağ Azərbaycan. Bəs cəmi 5000 ədəd çap olunan və Qarabağa həsr edilən bu simvolik avronu necə əldə etməyə ollar? Ümumiyyətlə belə bir layihənin ərsiyə gəlmə fikri hardan yaranıb və nəyə xidmət edir? Sualların cavabı Fətullah Məmmədlinin reportajında. Qürttək cümlə müharibə və onun nəticəsində əldə etdiyimiz şanlı zəfər bizə bir çox layihələri həyata keçirməyə şərait yaradıb. Belə layihələrdən biri də artıq Avropada sərjatibdir. Belə ki, üzərində Qaraqabax bölgəmizin milli mədəniyyətini və digər elementlərini əks etdirən sıfır nominallı avro əskinazlar çap olunub. Suvenir Avro banknotları Şuşa Fortress layihəsi adı altında müzəffər Azərbaycan ordusunun 44 günlük Vətən müharibəsindəki şanlı qələbəsinə həsr olunub. Bizim burada məqsədlərimizdən biri də bu banknot sayəsində Qarabağ həqiqətlərini çapdırmaqdır. Bu banknotların hədiyyəli qutusu var. O qutda məsələn Qarabağ həqiqətləri, 44 günlük Vətən müharibəsi haqqında və ya bizim burada istifadə etdiyimiz elementlərimiz, simvollarımız haqqında açıqlamalar var ən azından bir xarici bunu gördüydə Qarabağ həqiqətləri ilə bağlı ıı, bir fikri formalaşacaq. Əskinasının üst tərəfində Qarabağ xüsusan dəyərlərimiz, Azərbaycanın mədəniyyət paytaxtı olan Şuşanın arxitekturası, yəni keçilməz Şuşa qalası, igidlik və cəsarət rəmzi olan Qarabağ atı və Qarabağın saf incisi Xarəb bülgər alıb. Arxa üzündə isə Xudaafərin gölbüsü, Azərbaycanın multikulturalizm mədəniyyətini və sülsevərliyini nümayiş etdirən Qudavanç manastırı və Ağdam Cümə məscidi yanaşır şəklə olunub. Onun reallaşmasına gəlincə isə bunlar hamısı Avropa Milli Ban Avropa Mərkəzi Bankının xüsusi lisenziyası və icazəsi əsasında çap olunur. Buna görə də təbii ki, bizim müəyyən çətinliklərimiz olmuşdur. Məsəl üçün biz Qarabağ iz Azərbaycan ora yazmaq istədik. Təəssüf olsun ki, bizə onu icazə vermədilər. Səbəb isə siyasi mesaj olduğu üçün Avropa Mərkəzi Bankı buna icazə vermir. Belə bir rəy gəldi və biz bunu zənnin 2 ay demək olar ki biz ləngidi. Daha sonra biz artıq dedi ki, o zaman biz Qarabağ Azərbaycan yəni ərazi olaraq, yer olaraq biz yaza bilərik və razlaşma onun əsasında oldu. Hazırda bu banknotlardan cəmi 5000 ədəd çap olunub və onlar avro ilə bir-bir olan materialdan, yüksək keyfiyyətli xüsusi kağızdan hazırlanıb. Tirajın məhdud sayda olmasının səbəbi isə əskinasın dəyərini qorumaqdır. 0 avro nominalında olan avro banknotlarının müqabələştirməsi 3 dildə ə e, buraxılır rus və in, e, rus ingilis azərbaycan dillərində bunun da səbəbi odur ki e, biz bu pulları bu əsfinasları e, Rusiyada, Avropada və bir çox dünya ölkələrində e, pul koleksionerlərinə həm hədiyyə ediləcək, həm də satışa çıxırılacaq. Bu banknotları istənilən şəxs shushafortress.com saytından əldə edə bilər. Əskinasın üzərindəki QR kodlardan birinci Qarabağ müharibəsi, eləcə də Vətən müharibəsində baş verənləri də öyrənmək mümkündür. Hər bir banknotun üzərində özünə məxsus seriya nömrəsi var və gələcəkdə 2783 nömrəli banknot İstiqlal Muzeyinə şəhidlərimizin xatirəsini əvəzləşdirmək üçün təqdim olunacaq. Niftullah Məmmədli, Nəmaz Məmmədov, Samir Oruç, Xəbə.